ailəniz də huzurlu var. Ailənin həm abrusu, həm heysiyyəti zindədir, həm özü. Vətənimizin azadı. Və mən bu haqqında və mən şayət qanından keçərdim. Bəli, güzarışlar sədavəsimi, abru heysiyyətim qaymalı. Mən ondan keçirdim. صدا و سیما bizimin atası indiyəcə anasının həsrəti qalıb düşür libastayın başmaqları quşsun mənə deyirlər keçkilən bunun haqqını olar ki heç mən necə haqqını ala bilər mən tapışdım o anda Zümriyyətdə qalmaz. Məqdə diktator! Məqdə diktator! Məqdə diktator!